Yenə yazıb pozur Tapdıq Həsənov. Düşünür, axtarır, gəzir başılov. Gəlin, gəlin. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Necəsiz? Sağ olun. Yaxşıyam, siz necəsiz Tapdıq? Hazırsınız da Bəli, çəkilişə. bəli, hazıram. Necə lazımdır? Hə? Necə lazımdır? Sözləri də əzbərləmisiniz. Mütləq, mütləq. Salam əziz tamaşaçılar, xoş gördük hamınızı. Salam, salam. Lətafət xanım, salam. Salam, salam. Hər vaxtınız xeyir olsun. Necəsiz? Yaxşıyam. Bacımın keyfi əladır. Necəsiz, nə var, nə yox, işləriniz necədir? Super. Bu səhnələrdə var maraqlı tiplər. Burada özlərinə lap yer ediblər. İstəyirik bu gün çəkdiyimiz maraqlı videolardan bir neçəsini sizə təqdim edək. Elə hey danışan, qeybət eləyən, ərindən danışıb, ərindən deyən. Hələ incəsənət adamlarından da üçü birində var. O deyim bizim də bir tanış var. Əvvəllər qoşa nağara çalırdı, sonra başladı nağara çalmağa. İndi də eşitmişəm toylarda müğənnilik eləyir. Bu da üçü birində. Evə gəlib gördüm əlim iş görür. Otaqları yaxşı silir, süpürür. Tapşırdığım işi heç bitirməyib. Hələ güya məni də çox gözləyib. Burada həm gülməli videolar var, həm də ağlamalı. Ərindən şikayət eləyən də var. Arvadın zülmündən hey deyən də var. Mənim ərim səhər, axşam hey içir. Desəm içmə, mənə bir şey də çəkir. Mənimki də elə hər gün içirdi. İçib gəlib evdə nərə çəkirdi. Arvad gedib, qapı bağlı arxadan. Bağlayıb ki, qaçmayın bu daxmadan. Mənimki sən çıx bu evdən get deyir. Yox bu evə səndən bir qəpik xeyir. Obrazlardan asılıdır. Elə obraz var ki, onun halına baxırsan, gülürsən. Elə obraz var ki, onun halına baxıb ağlayırsan. Xəbəri gətirib aparan da var. Başqasından xəbər qoparan da var. Xəbərin varmı xəbərdən? Ay sən, qulaq as sən mənə, sən də biləsən. Bəli. Eşidirəm. Ha, gözüm üstə. Gözüm üstə. Tapdığın özü də burada oynayır. Burada hadisələr yaman qaynayır. Sən indi bu yaşında aktris olmaq istəyirsən? Bəli, mən aktris olmaq istəyirəm. Aşpazlıqda çoxlarına gərəyəm. Bəxtəvər baş var. Nə desəm odur da, bəli, bir kəlmə. Amma saf adamdır, qəlbi tərtəmiz. Harda işləyir o? Vəzifəsi nə? Xidmətçi işləyir mənim bu ərim. Düz 18 saat işləyir gündə. Amma çox təmiz iş görür. Mənim otağımı silib süpürür. Birdən oturub kino zada baxırsan ha. Səhərdə yaxşı gəlir. Burada korladım. Bir də eşitmək istəyirsən? Keyfim 99-dur. Olmuyor. Arvad çaşar. Əşi, onu kinoya direktor qoyanın ağlı yoxdur. Kimin növbəsidir gəlsin? Baxıram, axırı heç yaxşı görünmür işim. Tanış olacaqsınız bu tiplər ilə. Meydan onlarındır, gəliblər dilə. Bir də başlayaq. Ardını davam elə.